Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Salam, hörmətli dəyərli izləyicilərimiz. Yeni ilin ilk günlərində xoş gördük hər birinizi. Əvvəlcə qısa anonslarımız var, izləyək. Ekoloji terrora qarşı keçirilən aksiya 22 gündür davam edir. Bu dəfə də humanitar məqsədli avtomobillərin yoldan maniyyəsiz keçidi təmin olundu. Gün ərzində baş verənlər birbaşa bağlantımızda. Qəhrəmanlar unudulmur. Doğum günündə milli qəhrəman Polad Həşimovun məzarı ziyarət olundu. Mən millətimi onun məzarı üstündə görəndə öz millətimlə fəxr edirəm. Binəqədi rayonunda çox mərtəbəli yaşayış binasında güclü partlayış. Ölümlə nəticələnən hadisənin təfərrüatları açıqlandı. Partlayış nəticəsində 17 mərtəbəli yaşayış binasının 17-ci mərtəbəsində yerləşən bütün mənzillər partlayışın təsirindən tamamilə dağılmışdır. İranda rejim əleyhinə etirazlar səngimir. Qəzəbli kütlə radikal bəsic qüvvələrinin bazalarını yandırdı. Bakının bayram ab havası. Şəhər sakinləri və qonaqlar tətil günlərini necə keçirir? Və artıq 2023-cü ildəyik, 2022-ci il ölkəmiz üçün uğurlu oldu. Qarşıda duran bütün vəzifələr icra edildi. Ötən il Azərbaycan üçün həm də böyük qayıdışın başlanğıcı kimi yadda qaldı və bununla bağlı birinci dövlət proqramı təsdiqləndi və Zəngilanın Ağalı kəndinin sakinləri doğma yurdlarına qayıtdı. Bu il isə dövlət proqramı çərçivəsində görülən işlərin miqyası genişləndiriləcək, Zəngəzur dəhlizinin açılması prioritet olacaq. Prezident İlham Əliyev dünya azərbaycanlılarının həmrəyliyi günü və yeni il münasibəti ilə müraciətində bir daha vurğuladı ki, Ermənistan istəsə də, istəməsə də Zəngəzur dəhlizi mütləq açılacaq. Zəngilanın Ağalı kəndi, 30 illik həsrətin bitdiyi yer, böyük qayıdışın başladığı məkan. Müharibədən cəmi il yarım sonra dövlət başçısının siyasəti, əzmi, xalqın sarsılmaz iradəsi nəticəsində Ağalı sakinləri yurtlarına qaytarıldı. İndi Azərbaycan 30 il ərzində Ermənistanın viran qoyduğu böyük bir ərazini cənnətə çevirməyə bacaran qurucu ölkə kimi tanınır. Qarabağın bərpa konsepsiyası region üçün yeniliklərlə zəngindir. İlk baxışdan möcüzə kimi görünsə də, dünyanın cəmi bir neçə ölkəsində sınaqdan keçirilən ağıllı şəhər və kənd modelləri Cənubi Qafqaz Qarabağda və Şərqi Zəngəzurda tətbiq edilir. Böyük qayıdış proqramı uğurla icra edilir. Bir neçə şəhərdə artıq inşaat işləri geniş vüsət almışdır. İlk növbədə Şuşa, eyni zamanda Ağdam, Füzuli, Zəngilan, Laçın şəhərlərində geniş quruculuq işləri gedir. Xəstəxanalar, məktəblər, yaşayış binaları inşa edilir. Bununla bərabər ondan çox kəndin baş planı təsdiqləndi və bir neçə kəndin təməlini mən şəxsən qoymuşam. Bütövlükdə deməliyəm ki, bütün azad edilmiş şəhərlərimizin və qəsəbələrimizin baş planları hazırlandı, təsdiqləndi və bütün işlər baş planlar əsasında gedəcək. 2023-cü ildə əsas hədəflərdən biri Zəngəzur dəhlizinin açılmasıdır. Azərbaycan bu istiqamətdə üzərinə düşən öhdəlikləri yerinə yetirir. İndi növbə Ermənistandadır. Çünki bu dəhlizin açılması bir ölkənin maraqlarını yox, bütün regionun gələcəyini təmin edəcək. Zəngəzur dəhlizinin açılması ilə əlaqədar geniş miqyaslı işlər aparılır.
dəmir yolları, avtomobil yolları çəkilir və Zəngəzur dəhlizinin açılması mütləq olmalıdır. Ermənistan bunu istəsə də, istəməsə də. Biz güclü iradə qoymuşuq ortaya, bütün işlər plan üzrə gedir və bizim tələbimiz əsaslıdır və ədalətlidir və Azərbaycanın əsas hissəsi ilə, onun ayrılmaz hissəsi olan Naxçıvan Muxtar Respublikası ilə bizim bağlantımız olmalıdır və olacaqdır. Böyük layihələr böyük maliyyə resursları hesabına həyata keçirilir. Ötən ilin göstəricilərinə nəzər salsaq, görərik ki, ölkə iqtisadiyyatı təxminən 5% artıb. Qeyri-neft sektorunda isə 9%-dən çox artım müşahidə olunub. Ümumi daxili məhsul rekord həddə 130 milyard manata çatıb. İqtisadi nailiyyətlər bərpa qurculuq işlərinin Azərbaycanın öz hesabına aparılmasına şərait yaradıb. Beynəlxalq donor təşkilatları dağıntıların miqyasının böyük olmasına, Azərbaycan torpaqlarının 30 il işğalda saxlanılıb viran qoyulmasına baxmayaraq, Qarabağ və Şərqi Zəngəzurun yenidən qurulmasına heç bir kömək etməyib. Sabir Qılalov, ASTV Xəbər. Ölkəmizin faydalı qazıntı yataqlarının qanunsuz istismarına qarşı ekofəallar və qeyri-hökumət təşkilatı təmsilçiləri Laçın Xankəndi yolundakı aksiyanı əzmlə davam etdirir. Yol humanitar məqsədli avtomobillərin keçidi üçün açıqdır, xüsusi vurğulayaq. Rusiya sülhməramlarına məxsus maşınlar dinc aksiyanın keçirildiyi ərazidən bugün də maniyyəsiz hərəkət ediblər və indi biz Şuşaya bağlanırıq. Son məlumatları əməkdaşımız Elnur Tofiqdən öyrənəcək. Hər vaxtınız xeyir olsun Elnur, eşidirik sizi. Buyurun, bugün nələr baş verib? Salam, axşamınız xeyirli olsun Samirə xanım. Bəli, artıq 22 gün başa çatmaq üzrədir ki, Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsində dinc aksiyalar davam edir. Axşam saatları olmasına baxmayaraq yolun həm Laçın, həm də Xankəndi istiqamətində yenə şüarlar səsləndirilir. Yenə fərqli dillərdə yazılmış pankartlar qaldırılıb. Məqsəd isə əlbəttə məlumdur. Ərazilərimizə törədilən ekoloji terrorun, ekoloji cinayətin dayandırılmasıdır. Ümumiyyətlə ötən gündən fərqli olaraq bugün avtomobillərin hərəkətinin də şahidi olduq. Ötən gün ümumiyyətlə aksiya keçirilən əraziyə heç bir avtomobil yaxınlaşmamışdı. Amma bugün ərzində bu saata qədər ümumilikdə 8 avtomobil aksiyaların keçirildiyi ərazidən heç bir maniyyə olmadan sərbəst şəkildə hərəkət etdi. Həmin avtomobillərdən 3-ü Xankəndindən Laçın, 5-i isə Laçından Xankəndi istiqamətinə hərəkət etdi. Ümumilikdə avtomobillərin hamısı ərazidə müvəqqəti dayanan Rusiya sülhməramlı kontingentinə məxsus avtomobillər idi. Yəni onlar həm təminat, təchizat, həm də xidməti avtomobillərdir ki, biz də bunları gördük. Yəni heç bir maniyyə olmadan avtomobillərin hərəkəti də təmin olundu. Və bu saatlarda da yenə aksiya davam edir. Aksiya iştirakçıları bildirirlər ki, tələbləri yerinə yetirilənə qədər bu aksiya davam edəcək və aksiya iştirakçıları bildirir ki, ekofəallardan vətəndaş cəmiyyəti könüllülərindən, ümumiyyətlə könüllülərdən ibarətdir və aksiya bu saatlarda da davam edir. Bizdən hələlik bu qədər, sözü yenidən sizə buraxırıq. Samirə xanım. Təşəkkür edirik Elnur, davam edirik. Azərbaycanın milli qəhrəmanı Tovuz döyüşləri şəhidi general-mayor Polad Həşimovun doğum günüdür. Döyüşlərdə əskərləri ilə çiyin-çiyinə vuruşan qəhrəmanın 2-ci şəhidlər xiyabanında məzarı ziyarət olunub. Əməkdaşımız Nübar Rızayevanın reportajı var. ...2020-ci ilin iyulunda Tovuz istiqamətində gedən döyüşlərdə erməni təxribatının qarşısı şücaətlə alındı. Tovuz döyüşləri əslində Azərbaycanı böyük zəfərə aparan yolun başlanğıcı idi. Bu döyüşlər ispatladı ki, Azərbaycan ordusunun yüksək rütbəli zabitləri belə tabəlində olan əskərlərlə bərabər ön cəbhədə döyüşməyə mənəvi, psixoloji və fiziki hazırdı. Azərbaycan!
General-Mayor Polat Həşimovun şücaəti və şəhadəti buna real nümunədir. 2020-ci il iyulun 14-də Tovuz rayonu istiqamətində düşmən təxribatlarının qarşısını alarkən qəhrəmancasına şəhid olan döyüş generalı nümunəsi 44 günlük savaş müddətində Azərbaycan xalqının daha sıx birləşməsinə və zəfərə qədər savaşmasına böyük mənəvi dəstək idi. Bugün generalın doğum günündə yüzlərlə Azərbaycanlı 2-ci şəhidlər xiyabanına gəlmişdi. General anası Səmayə Həşimova milli qəhrəmanın xatirəsinə göstərilən ehtiramı gördükcə fəxarət hissinin artdığını deyir. Allah sizlere sabır versin. Siz kahramansınız. Biz gurur duyuruq. Mən milletimi onun mezarı üstündə görəndə öz milletimle fəxr edirəm. Sağ olsun Azərbaycan xalqı. Vətən sevirlərim xalqım. Sağ olsun. Mən bunu bilirəm ki Polat onu dolmayacaq. Mən bugün dünyadan geçsəm də xalqım Polat'ı yaşatacaq. Çox iti bir zəkaya. Praktik zəkaya bir malik insanıydı, çox gözəl xarakterli, qorxmaz, mərd və o mərdliyini Tovuz hadisələrində düşmənin önünə atılmaqla səngərdə general olmasına baxmayaraq səngərdə vuruşması ilə sübut elədi. Mən qürur duyuram belə bir qardaşın bacısı olduğum üçün, çünki biz ailəmizdə belə bir qəhrəman yetişib, öyle bir qəhrəman ki, tarixlər keçsə, əsrlər keçsə də hər zaman danışılacaq, hər zaman örnək göstəriləcək. Polat Həşimov 2016-cı ilin aprel döyüşləri zamanı fərqləndiyinə görə 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. 2019-cu ildə isə ona general-mayor ali hərbi rütbəsi verilib. Tovuz döyüşlərində Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsində xüsusi xidmətlərinə görə general-mayor Polat Həşimov Azərbaycanın milli qəhrəmanı fəxri adına layiq görülüb. Polat Həşimov təkcə ailəsinin yox, Azərbaycanın qürurudur. Onun şücaəti Azərbaycan xalqının, dövlətinin yaddaşında, Azərbaycanın hərb tarixində əbədi yaşayacaq. Nübar Zayva, Ramil Qoca, Rauf Məmmədov, AzTV Xəbər. Bakının Binəqədi rayonunda yerləşən çox mərtəbəli yaşayış binasında güclü partlayış baş verib. Hadisə nəticəsində bir nəfər dünyasını dəyişib. Partlayışla əlaqədar artıq cinayət işi açılıb. Əməkdaşımız Aydan Əliyeva hadisə yerində olub. Sujetini təqdim edirik. Paytaxtın Nəsimi rayonu Cavadxan və Mir Mahmud Kazımovski küçələrinin kəsişməsində 17 mərtəbəli yaşayış binasının 17-ci mərtəbəsində partlayış baş verib. Bir otaqlı mənzildə baş verən partlayışın fəsadlarını aradan qaldırmaq üçün hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin və Dövlət Yanğından Mühafizə Xidmətinin, habelə SOKAR və Azərqaz İstehsal Birliyinin əməkdaşları cəlb olunub. İlkin məlumata görə partlayış qaz sızması nəticəsində baş verib. Güclü partlayış nəticəsində bir nəfər həlak olub, iki nəfər isə xəsarət alıb. Saat 15:53 dəqiqədə daxil olmuşdu. Dərhal hadisə yerinə ərazi üzrə Binəqədi rayon dövlət yanında mühafizə hissəsinin yanğın bölmələri, eləcə də xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri hadisə yerinə cəlb olunmuşdur. Partlayış nəticəsində 17 mərtəbəli yaşayış binasının 17-ci mərtəbəsində yerləşən bütün mənzillər partlayışın təsirindən tamamilə dağılmışdır. Hadisədən sonra binaya qaz verilməsi dayandırılıb. SOKAR Azərqaz İstehsalat Birliyi tərəfindən, yəni bizim tərəfindən qazın təminatı tam binaya dayandırılıb. Fövqəladə Hallar Nazirliyi öz işini görür, tam orada təhlükəsiz təmin olduqdan sonra qaz bərpa olunacaq. Hadisə zamanı ətrafda olan avtomobillərə ciddi zərər dəyib. Çox güclü bir partlayış oldu. Yəni oradan çıxan daş parçaları zat, yəni gördüyünüz kimi maşın da belə ziyan görüb. Aydan Əliyeva, Qəhrəman Məmmədov, Rauf Məmmədov, AzTV Xəbər. O yüzden təhlükəsizlik qaydalarına mütləq riayət edin. Davam edirik. İranda rejim əleyhinə etirazlar səngimir. Qəzəbli kütlə radikal bəsic qüvvələrinin bazalarını yandırıb. Qasım Süleymaninin banner və heykəllərinə od vurublar. Molla rejiminin vəhşiliyinin analoğu yoxdur. İranda hökumət vandalları etirazçı qadını vəhşicəsinə həbs edərək, ətrafdaşları da döyüş silahı ilə qorxuduqlar. Siyasətçi
Semirom şəhərində isə azadlıq sevərlərlə repressiv qüvvələr arasında qarşı durma baş verib. Etirazçı gənclər Molla rejiminə qarşı şüarlar səsləndiriblər. Xamneyə qatildir, dini rəhbərliyi batildir. Xamneyi qatili, hökumət əşbatili. Tehranda İslamşehir qəsəbəsində azadlıq sevər gənclər xalqa divan tutan radikal bəsir qüvvələrinə məxsus bazaya molotov kokteylləri atıblar. Güney Azərbaycanın Ərdəbil şəhərində narazı gənclər Qasım Süleymanin banerlərini yandırıblar. Həmədan şəhərində isə Qasım Süleymaninin heykəli yandırılıb. İlkin Cəlilzadə, ASV Xəbər. Rusiya-Ukrayna müharibəsi davam edir. Donetskda Rusiyaya məxsus hərbi baza dağıdılıb. Ukrayna silahlı qüvvələri isə ölkəyə növbəti kütləvi hücumların ola biləcəyinə dair xəbərdarlıq edib. Əksər Ukraynalıların yanvarın 7-sində qeyd edəcəkləri Milad bayramında Rusiyanın Ukraynaya zərbə endirib-endirməyəcəyini Kremlin rəhbərindən başqa heç kəs bilmir. Bu barədə Ukrayna silahlı qüvvələrinin hərbi hava qüvvələri komandanlığının sözçüsü Yuri İqnat bildirib. Gözləyirik, hazırlaşırıq. 3 gün ardıcıl hücumların davam etdiyini gördük. Orada nəyi və necə planlaşdırıblarsa, hələ bilmirik. Sadəcə hazırlaşıb barıtı quru saxlamaq lazımdır, deyə Yuri İqnat vurğulayıb. O əlavə edib ki, Rusiya öz niyyətini dəyişmək istəmir. Ona görə də Ukraynanın müdafiəçiləri bütün təhdidləri dəf etməyə hazırdır. Yuri İqnat Ukrayna silahlı qüvvələrinə inanmağa və onları dəstəkləməyə çağırıb. Yeri gəlmişkən, Ukrayna silahlı qüvvələri Donetsk vilayətinin Makeyevka şəhərində Rusiyalı hərbiçilərin yerləşdiyi texniki peşə məktəbinin binasını vurub. Raket zərbəsi nəticəsində bina tamamilə dağılıb. Ukrayna kütləvi informasiya vasitələri hücum zamanı 400-ə yaxın Rusiyalı hərbiçinin öldüyünü bildirir. Ukrayna tərəfi Melitopol yaxınlığında da Rus qoşunlarının cəmləşdiyi ərazini atəşə tutub. Hələlik itkilər barədə məlumat yoxdur. Ukrayna ordusu Rusiyalı hərbiçilər tərəfindən Ukraynaya atılan İran istehsalı olan 39 ədəd Şahid kamikaze dronunu məhv edib. Bu barədə Ukrayna silahlı qüvvələrinin hərbi hava qüvvələrinin komandanlığı bildirib. Bundan əlavə 2 ədəd Orlan 10 tipli operativ taktiki pilotsuz uçuş aparatı və 1 X-59 raketi vurulub. Paytaxt meri Vitali Klitşkonun sözlərinə görə, dron hücumları nəticəsində bir neçə enerji infrastrukturu obyektinə ziyan dəyib. Bu səbəbdən şəhərdə elektrik enerjisinin verilişində fasilələr yaranıb. Xavər Əliyeva, İlkin Cəlilzadə, ASV Xəbər. Ölkəmizdə, o cümlədən paytaxtda bayram ab-havası davam edir. Fəvvarələr meydanında keçirilən ənənəvi soyuq əllər isti ürək yarmarkasına maraq çox böyüdür. Əməkdaşlarımız Rauf Məmmədov və Niftullah Məmmədli həm sakinlərin, həm də şəhərə bölgələrdən və eyni zamanda xaricdən gələn qonaqların təəssüratlarını öyrənib reportajları var. Köhnə ili geridə qoyub yeni ili qarşılamağımızın üzərindən artıq bir neçə gün keçir. Buna baxmayaraq paytaxt Bakıda hələ də bayram coşkusu, bayram ab-havası davam etməkdədir. İnsanlar bayram tətili günlərində öz asuda vaxtlarını paytaxtın bəzədilən küçələrində keçirməyə üstünlük verirlər. Kimi əylənir, kimi yeni ilin atributları ilə şəkil çəkdirir, kimi də rəngbərəng bəzənən küçədə müxtəlif təamlardan alır. Üzlərdə təbəssüm, gülüş, gözlərdə sevinç. Kesirik də, əylənirik. Uşaqların kanikulu da götürmüşük gezməyə. 2023-cü ildən başqa nələrdir gözləntiləriniz, nələr deyə bilərsiniz? Yəqin ki, sağlamlıq. Harada keçirdiniz yeni ili? Sumqayıtda, qohumlarımız gildə. Necədir bayram ab-havası siz sonuç? Əvvəlkinə baxanda indi daha da yüksək səviyyəlidir. Ona görə ki, biz qalib ölkə kimi daha da fərqli görsənir. Yəni, bu faktı da göz qabağında da insanların əhval rüyasından hər şey bilinir də. 2023 ölkəmiz üçün ən gözəl illərdən biri olsun, qələbəmiz davamlı olsun. Bugün əylənc
Əyləncə üçün gəlmişdim bura. Çoxlu əyləncələr etdik. Gəzmək üçün gəlmişim, yəni yeni dadlar kəşf etməyə. Yeni il yaxşı keçdi, çox əla keçdi. Yəni heç vaxt belə bir yeni il keçirtməmişdim. Yeni ili ölkədə öz vətəndaşlarımızla yanaşı, xarici ölkələrin vətəndaşları da qarşıladı. Bəs onlar 2023-cü ilin gəlişini necə qeyd etdilər? Gəlin paytaxtımıza gələn turistlərin özlərindən öyrənək. I came a week back. Mən ölkənizə bir həftə əvvəl Birləşmiş Ərəb Əmirliklərindən gəlmişəm. Bu müddət ərzində Şahdağda və Qəbələdə oldum. İndi isə Bakıdayam. Yeni ili burada qeyd etmək möhtəşəm idi. Atəşfəşanlığı izlədim. Çox bəyəndim. İlk dəfə ölkənizə gəlirəm. Yeni il gecəsi burada idim. Ab-hava olduqca gözəldi. Mən Pakistandan gəlmişəm. İyul ayında da burada olmuşam. Soyuq hava, bayram hazırlıqları möhtəşəm idi. Biz Pakistandan tətilə gəlmişik. Hava öyrəşmədiyimiz qədər soyuqdur. Yeni il ab-havasına söz ola bilməz. Bura çox möhtəşəm şəhərdir. Azərbaycan və Pakistan qardaş ölkələrdir və biz bura tez-tez gəlməyə çalışırıq. Atəşfəşanlıq Biz turist kimi gəlmişdik. Artıq bir ildir ki, burada yaşayırıq. Yeni il gecəsi paytaxtda təşkil olunan atəşfəşanlığı seyr etdik. Çox bəyəndik. 2023-cü ildən gözləntimizə gəlincə, barış, sülh və əminamanlıq olsun. Yeni ildə yeni uğurlar arzusu ilə Rauf Məmmədov, Lütfulla Məmmədli, Emin Əhmədzadə, Fəzail Kəmalov, ASTV Xəbər. Bəli, hörmətli dəyərli izləyicilərimiz, bayramımız mübarək olsun və sizə yalnız xoş xəbər çatdırmaq arzusu ilə sağollaşırıq. Görüşmək ümidi ilə, sağ olun.